Hoş gördük hamınızı. Mən Hüseyin Oğlayılı Elşad kızı Beyləqan rayon Əlir Sistemov adına kənd 2 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdiyəm. Bugün mən sizə Gənc Pakistanlı Malala Yusufzayın əlində kitab olan qız əsəri haqda danışmaq istəyirəm. Niyə məhz bu əsər? Çünki bu əsər mənim düşüncələrimi təməlli şəkildə dəyişdi və xalqımın başına gələnlərlə Pakistan xalqının taliyyə arasında həddindən çox mənzərlik gördüm. Əsərin mövzusu belədir. 2012-ci ilin oktyabrında Pakistanın şimalında Savat bölgəsində yaşayan gənc yeniyetmə Malala adi dərs günlərindən birində məktəbdən çıxaraq evə getmək üçün avtobusa minir. Çox keçmir ki, iki əl silahlı avtobusu saxlayıb içəri daxil olur və Malalanı güllələyir. Malala atışmada bir neçə məktəbli də yaralanır. Ağır yaralı olan Malalanı Pakistanın mərkəzindəki ən yaxşı xəstəxanaya gətirib əməliyyat etdirsələr də həyatı təhlükəsi davam etdiyinə görə onu İngiltərəyə Birmingham göndərirlər. Nəhayət qızın həyatını xilas etmək mümkün olur və o təhsilini elə Birmingham-də qızlar üçün məktəbdə davam etdirir. Bəs kim idi gənc qıza atəş açanlar və niyə məhz onu hədəf seçmişdilər? Qeyd edim ki, həmən illərdə Malalanın yaşadığı ərazilərdə Taliban terrorçu qruplaşmalarının nəzarəti altındaydı və onlar qızların təhsil almasını, onların ailə quracaqları insanları özlərinin seçməsini yol verilməz hesab edirdilər. Buna da görə də onlar 152 məktəbi dağıtmış, insanları təhsil alan qızların Allah tərəfindən cəhənnəmə göndəriləcəyi fikrinə inandırmağa çalışmışdılar. Malala isə öz həmvətənləri qarşısında daim çıxışlar edir, onları təhsilə səsləyirdi. Buna görə də o, Pakistanın sülh mükafatına da layiq görülmüşdü. Talibançılar da onu bu səbəbdən hədəf seçmişdilər. Terror hadisəsindən cəmi 9 ay sonra, 2013-cü ilin iyulunda BMT-nin Gənclər Assambleyasının yığıncağında dəvət alan və oradakı çıxışı ilə bütün zalı ayağa qaldıran Malalanın düşüncələri məni heyran etdi. Həmən gün 16 yaşı tamam olan və BMT-nin baş katibi Pan Gyumun tərəfindən Malala günü adlandırılan bu günün əslində bütün terrora məruz qalan uşaqların günü olduğunu deyir. Mən bu məqamda Xocalda soydaşlarımızın başına gələn ağır işgəncələri xatırlamaya bilmərəm. Çünki bizdə də məhz ən ağır işgəncələrə qadınlar, uşaqlar və qızlar məruz qalmışdılar. Demək ki, terrorçunun, vəhşinin milliyyəti olmamış, onları yalnız qorxu və vəhşilik birləşdirilmiş. Malala deyir ki, talibançılar da, eləcə dünyanın bütün terrorçu qruplaşmaları da əlində kitab olan bir qızdan, əlində silah olan bir əsgərlə müqayisədə daha çox qorxurlar. Çünki savadlı bir qız gələcəyin neçə savadlı insan deməkdir ki, bu da işığın zülməti üstələməsidir. Məni bu çıxışda ən çox heyrətləndirən və Malala ilə əlaqə yaratmaq imkanım olsaydı, ona verəcəyim sualın mənbəyi olan bir məqam da var. Malala deyir ki, mən mənə atəş üçün